Xalq artisti Şeyx Əbdülmahmudov xəstəxanaya yerləşdirilib. Doğru Xəbər Azərbaycan xəbər verir ki, bu barədə aktyor özü məlumat yayıb. 82 yaşlı aktyor bildirib ki, hazırda səhhətindəki problemlərlə bağlı müalicə alır. Ötən gün xəstəxanaya yerləşdirildim. Yanaşı gedən xəstəliklərimlə bağlı müalicə alıram. Əslində özümü yaxşı hiss edirdim. Qrip olduqdan sonra məndə boğulma yarandı. Sanki səhhətimdəki bütün problemlər yenidən baş qaldırdı. Səhvim o oldu ki, evdə müalicə etdirdim. Vaxtında xəstəxanaya gəlmədim. İndi mənə yaxşı baxırlar. Görək necə oluram deyə o qeyd edib. Neftçala sakini dənizdə boğulub. Hadisə rayonun Mayak kəndi yaxınlığında baş verib. Kənd sakini Habil Qabiloğlu Məmmədov ötən gün Xəzər dənizində balıq ov etmək istəyərkən boğularaq həyatını itirib. Baş vermiş ölüm faktı və hadisə ilə bağlı Neftçala rayon prokurorluğunda araşdırma işlərinə başlanılıb. Şəmkir sakini isə dəm qazından boğulub. Qafqaz İnfo bildirir ki, rayonun Təzəkənd kənd sakini 21 yaşlı Ruhlan Etibaroğlu Məmmədov yaşadığı evin yataq otağında dəm qazına zəhərlənərək ölüb. Onun evində quraşdırılmış qazla işləyən və Ceyran Peç adlanan sobanın borusundan çıxan dəm qazından zəhərləndiyi bildirilib. Faktla bağlı Şəmkir rayon prokurorluğunda araşdırma aparılır. Qurtuluş Reabilitasiya Mərkəzinin rəhbəri Ceyhun Salmanov və daha 2 əməkdaş saxlanılıb. APA xəbər verir ki, Salmanov Ceyhun Məzairoğlu, Məhrəmov Elşad Məhrəmoğlu və Əliyev Natiq Eldənizoğlu tutulub. Qeyd edək ki, Baş Prokurorluq Qurtuluş Reabilitasiya Mərkəzində aşkar edilmiş qanun pozuntuları ilə bağlı bir müddət əvvəl məlumat yayıb. Məlumatda bildirilirdi ki, Qurtuluş Reabilitasiya Mərkəzi MMC-nin Sumqayıt şəhər ərazisində yerləşən müəssisəsində baş verən qanunsuzluqlarla bağlı daxil olmuş vətəndaş müraciətləri əsasında Sumqayıt şəhər prokurorluğunda araşdırma aparılıb. Özünü öldürmə həddinə çatdırma, adam oğurluğu ilə bağlı olmayan qanunsuz azadlıqdan məhrum etmə, qabaqcadan əlbir olan bir qrup şəxs tərəfindən 2 və ya daha çox şəxsə qarşı törədildikdə maddələri ilə ibtidai istintaq aparılır. Qeyd edək ki, sözgedən mərkəzin adı son vaxtlar daha çox orada müalicə olunan və sonradan mərkəzi tərk edən əməkdar jurnalist Nəsimi Nəbizadə ilə bağlı hallanıb. Lakin cinayət işinin həmin hadisə ilə əlaqəsi yoxdur. Şikayət prokurorluğa ötən ilin dekabr ayında daxil olub.